Salam, hər vaxtınız xeyir olsun, əziz futbol sevərlər. Biz sizinlə Azərsun Arenadayıq. Bizli Premier Ligasında 8-ci turun son oyunu məhz burada keçilir. Qarabağ sabahı qəbul edir. Bu 90 dəqiqə Sivrisi Sportun canlı efirində şərhçiniz Şəmsəddin Abbasovdur. 8-ci turda qeydə alınan nəticələrlə gəlin tanış olaq. Araz Naxçıvan Səbail 3-2, Zirə Kəpəz 3-0, Neftçi Sumqayıt 1-1, Şamaxı Turan Toğuz 2-2 və turun mərkəzi qarşılaşması Qarabağ sabahı qəbul edir. Söz ola bilməz ki, sabah üçün bir şansdır. Amma gəlin baxaq, bu şansdan kim yararlanacaq? İşarə gəldi, maç başlandı. Hər iki komandaya uğurlar. Letici ötürməsi, qapıya zərbə, təhlükəli gəldi. Sabah nəyisə başmağa, yaxın idi indi qonaqlar. Ultras Azarkeş qrupu, işarə gəldi, cərbə zərbəsi yerinə yetirilir. Ötürmə cərbə meydançasına gəlir, təhlükəli ola bilər. Toralın zərbəsi, qapçı Gican Mehbalıyev topu qaytarır. Bir daha təkrarı izləyirik Letiçdən. Sıyrılaraq Toral Bayramı, Toral qapıya baxır, uzaqdan qapıya zərbə, nəyizə başılır, qol! Toral Bayramı sol ayağı ilə uzaq məsafədən, o qədər də qüvvətli olmayan, amma ən əsası dəqiq olan zərbə ilə topu tora qovuşdurur, kameraya yaxınlaşır, bəli, mən bunu bacarıram, həmşə hər şey tam alınmasa da, amma həqiqətən də Toral Bayramı çox istedadlı futbolçudur, bu futbolçudu qorumalıyıq və bugün bu oyunda 6-cı dəqiqədə Toral Bayramov fikir verin. Bu küç zərbəsini də o qazanmışdı. Bu küç zərbəsindən sonra davam edən hücum Toral alır topu, qapıya baxır sol ayağı ilə və düz Nicad Mehbalıyevin qarşısında top yerə düşür. Qapçılar üçün bu əlavə çətinlik yaradır və top qapıdadır, hesab açılır. Qarabağ 1, Sabah 0. Altıncı dəqiqədə erkən qola sevinir hazırki çempion. Zərbə o qədər də qüvvətli deyildi. Dəqiq idi, amma düz qarşısında top yerə deyir. Mənə də gəlir ki, bu da az rol oynamadı və Qarabağ ruhlanır. Hücumu davam edir və 2-0, 2-0, ardıcıl 2 qol. Yeddinci dəqiqədə Nəriman Axundzadə. Qol, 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 Qarabağ 2, Sabah 0. Belə bir başlangıcı kimsə gözləyirdi mi? Nəriman Axundzadə bu dəfə düşünürəm ki, Nicat Mehbalıyeva suallar olmayacaq, daha çox müdafiəçilərə suallar olmalıdır. Fikir verin burada nə baş verir. Mübarizəni uduzdu Daşdəmirov Rəhman. Nəriman Axundzadə oyundan gəlir vəziyyət yoxdur burada. Nəriman əla bir şəkildə Rəhman Daşdəmirovu qabaqlayır, cərbə meydançasına daxil olur və bax belə bir zərbə ilə uzaq küncə topu göndərir. Hesabı 2-0 edir Qarabağ. 6-cı dəqiqədə Toral Bayramı, 7-ci dəqiqədə düz 1 dəqiqə sonra Nəriman Axundzadə. Bir daha izləyirik. Sabahın işi çox çətinə düşdü. Tələsmir meydan sahibləri. Ötürmə gəldi, diqqətlər Kevin Medinaya. Amin Seydiyevdən top uzaq küncə gedir, hücum davam edir. Və yalnız indi topu təhlükəli zonadan uzaqlaşdıra bildilər, amma meydan sahiblərinin hücumu davam edəcək. Leandro Andrade, Andrade daha bir ötürmə, qapıya zərbə və top qapıda. Və top qapıda Kevin Medina idi bu. Kevin Medina, Qarabağ 3, Sabah 0. Kimsə sabahı bu yuxudan oyanacaqmı? Açığı belə bir start gözləmirdim. Qarabağ artıq 17-ci dəqiqədə 3 gol vurmağa nail oldu. Altıncı, yeddinci və 17-ci dəqiqələrdə vurulan qollar bu Kevin Medinanın mövsümdə ilk qoldu. Bir daha izləyirik, hücum davam etdi. Leandro Andrade'nin çox ağıllı bir ötürməsi. Medina, Nicat Mehbalıyev sanki artıq topu qaytarmışdı, amma bu kifayət etmədi. Topa toxunur və topunun başı üzərindən aşaraq qapıya daxil olur.
Qarabağın qolları davam edir. Üçüncü qolunda Əli Fikirlərin yeni gəl bir gələdə. 81 növrədə qoşulmaz. Kevin! Bugün kapitan kimi meydana Qarabağı çıxaran Kevin Medina fərqləndi. Qarabağ 3-2 sabah. Cəmalov sinəsi ilə topu qəbul etdi, irəliyir qapıya zərbə, top çox az fərqlə qapıdan aralı keçdi. Elvin Cəmalovun zərbəsi idi bu. Özlərinə inanmalıdırlar sabah futbolçuları. Abbas topu attı, Leticdən sıyrıldı, Germə Mendezə daxil oldu, ötürməsi Andrade, Leandro Andrade qapıya zərbə, top müdafiəçi edərək meydanı tərk edir. Kapitan Cəmalov ötürməsi yaxşı alındı, oyundan kənar vəziyyət yoxdur. Şafranko qapıya zərbə, amma Bulticci bu cür zərbələrlə məyus etmək düşünmürəm ki, alına bilər. Ötürməsi əl alındı, Şafranko qapıya zərbə. Bax, bu daha təhlükəli bir zərbə idi. Və sonda qapçı, səhv etmirəmsə Bulticci barmaqlarının ucu ilə topa toxunmuşdu. 3 nəfərdən ibarət canlı səhət. Toral Bayramov qapıya zərbə. İcad Mehbalıyev düzgün mövqə seçmişdi. Topu çətinlik çəkmədən tutur. Sabah buraxılan qollardan birinin əvəzində çıxmağa çalışır. Qapıya zərbə. Bulticci topu qaytarır. Daha bir zərbə. Və top qapıdadır. Top qapıdadır. Gol! Gol, gol, gol! Joelens Mikkels. Joelens Mikkels fərqlənir. Sabah. Fasilə ərəfəsində bu buraxılan toplardan birinin əvəzini çıxır. İkinci hissəni istəmirəm mən komandalar fasiləyə yollansınlar. Elə dərhal artır birinci hissədə 4 gol var. Bir daha izləyirik. Bulticci nə etsin? Bir dəfə topu qaytardı. Leticci ötürmə və bir doğuluş. Joelens Mikkels bəs edir ki, top qapıdan keçsin. Və beləcə İnqilab Məmmənov birinci hissəni başa vurur. Futbol tamaşasını izləməkdə davam edir Azərsun Arenada. Fit gəldi, bir daha hər iki komandaya uğurlar. Leticin ötürməsi, qapıya zərbə olacaqmı? Təhlükəli anlar və Seki Dika! Belə bir vəziyyətdə məni itəliyirdilər arxadan deyir. Seki Dika, özür istəyirəm, Joelens Mikkels topu qapıdan keçirməyə olduqca yaxın idi. Bir daha izləyirik. 50-ci zərbəsinə fikir verin. Meydandan kənardadır. Azlıqda davam edir Qarabağ oyunu. Leticci ötürmə, qapıya zərbə. Və hesab 3-2 olur. 3-2 olur. Sabah. Hesab arasındakı fərqi minimuma indirir. Qolun müəllifi Pavel Şafranko olur. Pavel Şafranko. Pavel Şafranko. Qarabağ 3, Sabah 2. Bir daha baxırıq və yenidən məhsullar ötürmə. Boyun Leticə məxsusdur. Əla ötürmə, əla zərbə. Leandro Andrada'dan sıyrıldı. Və bax, belə bir qarşısı alınmaz zərbə ilə topu. Tora qovuşdurur. Şafranko. 51-ci dəqiqə. Pavel Şafranko. Qarabağ 3, Sabah 2. Sabah özünə gəlir. Sabah dirilir. Və Sabah elə son sözünü deməyib. Mübarizə davam edəcək. Bir qədər geri oynadı Aleksey Isayev. Əla Adayını gördü. Aday qapıya zərbə. Qaydan topa kimsə çatacaqmı? Yox. Abasenov. Qaydan top. Kimə qismət olacaq? Qapıya zərbə. Qeyri dəqiq olur bu zərbə. Amma təhlükəli gəlmişdilər. Mikkels sol cinata, Bəlmuz Amazada qarşısını gəzir, Mikkelsin ötürməsi. Kevin Medina burada top ayağından qaçır, Şafranko və Toral Bayramov risk etmir. Topu çıxarır Amin Seydiyev. Təhlükəli ola bilər, Leandro Andrade, sol cinata, Zubir. Zubir Nogueira'ya qarşı, Zubir. Zubir ötürmə, Leandro Andrade'nin zərbəsi geri dəqiq. Təsli etmədi burada Zubir. Yaxşı ötürmə etdi amma Leandro Andrade. Elvin Cəmalov, Şafranko ötürməsi, təhlükəli ola bilər, Mikkels. Mikkelsin zərbəsi, Bulticci topu qaytardı. Cəmalov yaxşı mübarizə apardı. Ötürməsi də əladır elinin. Joelens Mikkels, Mikkels qapçı ilə bir çıxır. Mikkels, Bulticci mübarizəsi, Mikkels!
belə bir zərbəni səndən heç kim gözləmirdi. Şanssız bir an sabah açıb Qarabağın isə bəxti gətirdi. Bir daha fikir verək, belə bir vəziyyətdə Medinadan necə sıyrıldı, qapçıla üzdə çıxdı, amma əlindəki zərbəsi başını qaldırıb qapıya da baxırdı, uzaq küncə topu göndərmək istərdi. Kane Paris, ötürmə, Mikels, bu dəfə necə alınacaq, Mikels, bu dəfə də sağa sola xərcləyir belə bir gözəl imkanları, Jolens Mikels. Top uddu, Benziyela oynadı, Benziya Leandro ötürür, Leandro o qapı qarşısından gicə depalıb, top meydandan çıxıb. Zərbə geri qayıtdı top, İsaev uzaqdan qapıya zərbə qeyri dəqiq. Və bu da son, İnqilab Məmmədov maçı başa vurur. Qarabağ 3-2 hesablı qələbəyə sevinir, sabah iradəsini göstərdi, amma sözsüz ki, buraxılan erkən 3 gol artıq böyük ölçüdə. Onların işini çox kənddə salmışdı.